sevirsen, belki de seni sevdim diye en büyük günaha bat. Ölsem ne olur, ölmesem ne olur? Kimin seninle ölmektense özüm öldürürüm, intihar ederim. Sağ ol. Menden uzakta lovlarım içindesem mi? İntihar edirsem mi? Sana bir söz diyeceğim ama incime. Seni gördüğüm güne lanet olsun. Benim şehirlerimde, satırlarımda ölürsem mi? Geberirsem mi? Tanrım beni bağışlasın, intihar edirem. Yerim cennet olsun. Mene şerefsiz deyirdim, bəs sen, sen değilsen mi gəm? Ölmüş canvan da olsun ki yad edirəm söz her bazar şəmbə. Bir de unutma ki o mənəm dözən her səhər, her gecə, her bir dərdə zulüm çəkir. Ölümə şahid olan boynumdaki kəndirdə zəhləm gedir sənlə, tanrının ateistdən zəhləsi getdiyi qədər. Oxşadığım o saçları və lənət olsun. Sən nə biləsən ki nədir kədər? Dostlarım deyirdilər ki unut onu, vaxt gələr o da gedər. Mən onu unutmamışam ki silmişəm beynimdən sonsuza qədər. Sənin kimi vətənin qarşısında bir namus çıxar hər bir əskər. Sənin kimiləri ancaq Bentley'ə, Porsche'yə, Maserati'yə minər. Mənim kimiləri isə ancaq namuslu, şərəfli qızlar sevər. Mənim kimiləri isə intihardan öncəki kəndirdə yer verər. Dəyər verər deyəndə ki, heç o da dəyər vermədi sənin kimi. Bilirsən, ümidin ancaq o məzaradır, soyuq məzara.